Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük kanalımda. Bu günlər sizinlə 5 sual oxuyub cavablandıracağam müəllimlər. Çox qısa olacaq çünki vaxtınızı çox almaq istəmirəm, amma Beş sualla çox məlumat öyrənəcəksiniz. Ona görə diqqətiniz məndə olsun ki, tam ətraflı şəkildə öyrənə biləsiniz. Müəllimlər, izaha keçməmişdən öncə kanalıma abunə olmağı, bəyənməyi və rəy yazmağı unutmayın. Çünki biz sizlər üçün video çəkirik, siz də məs abunə olaraq, rəy yazaraq, bəyənərək bizim əziyyətimizi dəyərləndirə bilərsiniz. Öncedən hər birinizə təşəkkürlər, təşəkkür edirəm və izaha başlamaq istəyirəm. Demək deyir ki, birinci sualda mövcud biliklər ilə yeni biliklər arasında əlaqə yaratmaq imkan verən həmişə üsulu həm də ki müəllimlərin diaqnostik qiymətləndirmə vasitəsidir. Bu hansı üsuldur? Hansı üsuldur bu? Əlbəttə ki birböy olacaq, olacaq müəllimlər. Niyə? Bilirəm, istəyirəm bilim öyrəndim. Bu nə idi? Diaqnostik qiymətləndirmə aparılması üçündür. Baxın, mövcud sözü sizi çaşdırmasın, klasterdə də mövcud var. Klasterdə artıq mövcud olan biliklərin aktivləşdirilməsi üçün istifadə olunur. Anlayışların çıxarılmasında isə bildiklər arası nə dərəcədə düzgün əlaqə, ona görə çaşdırmayın, müəllimlər sona qədər oxumağa çalışın. Sonra gəldik ikinci suala. Bu şagirdlərin ədəbi obrazlar, yazıcı, şair, alimlər, ixtiraçılar, tarixi şəxsiyyətlər və əsər haqqında biliklərin əyləncəli və interaktiv yolla yoxlayan bir üsuldur. Əlbəttə ki, bu nə olacaq? Mən kiməm? Məsələn, uşaqlar belə deyək də yazırıq alında məsəl üçün Hüseyn Cabib deyir, mən kiməm? Yazıçıyam, yoxsa şairəm, yoxsa məsəl üçün tədqiqatçıyam və s. belə bu olacaq nə? Mən kiməm? Sonra müəllimlər digər sualımıza gələrək bu üsul arqumenti əsaslandırma Təngidi yanaşmanı tələb etdiyi üçün mantiqi riyazi təfəkkürü təfəkkürlü şagird daha çox sevir. Aha. Bu üsulla müəllimlər diqqətli olun. Bax, bəzən müəllim deyir ki, mən necə tapım müəllimə? Mən bunu tapa bilmirəm. Mən bunda çətinlik çəkirəm. Əlbəttə ki, müəllimlər bunun tapmağın çox sayda yolu var. Baxın, cümləni oxuyanda başa düşməyə çalışın. Nə deyir? Deyir bu üsulla. Baxın, bu üsulla nə deyir? Arqument əsaslandırma. Arqument əsaslandırma harda idi müəllimlər? Əlbəttə ki, nə? Debat. Əsaslandırma nə idi? Dəyərləndirmək mərhələsi. Nə olacaq? Debat olacaq. Bu üsulla arqument əsas aslandırmaq tənqidi yanaşma tələb edir, məntiqi riyazət tələb edir. Hətta bu intellekt olaraq məntiqi riyazədə də riyazədə də vardı ki, bu nə idi müəllimlər? Əlbəttə ki, olacaq nə? Təbii ki, e, debat üsulu olacaq. Bax, burada əsaslandırma ə argument sözü var. Ona görə də diqqətli olsanız mütləq siz variantda bunu tapa biləcəksiniz. Sonra həm şagirdlərin düşüncələrini siniflə bölüşməyə imkan verən, həm də onları dərs zamanı hərəkət edə bilmə imkan verən əyləncəli bir fəaliyyətdir. Həqiqətən də çaş bizim vaxtlarımızda belə deyib bu üsullardan istifadə olunsaydı, həqiqətən də çox bir maraqlı üsullardı. Bu nədir? Sinif küncləridir. Sinif künclərində biz nə demişdik? Demişdik ki, həm düşüncülər paylaş texnikasından istifadə olunur həm də ki burada müəllim e, sinifin üç küncündən razıyam, razı deyiləm, əmin deyiləm sözlərini, yəni həyata keçirərək, yəni künclərlə həyata keçirirdi. Mövzunu bu şəkildə həyata keçirirdi və rahat formada şagirdlər öyrənirdi. Həqiqətən də gözəl üsuldur müəllimlər. Burada cavab nə oldu? Sinifin sinif gücləri. Aha, gəldi indi nəyə? Sokrat dialoqu zamanı şagirdlərin roluna aid deyil. Aha, baxaq müəllimlər. Sokrat dialoqu nə idi? Gəlin bir yadımıza salaq. Sokrat dialoqu Aha, baxaq görək Sokrat dialoqu zamanı biz nədən istifadə edirik, nədən istifadə etmirik. Bunu yadımıza salsaq çox rahat formada tapacağam müəllimlə. Yadınızda saxlayın, e siz üsulu yadınıza salın, ondan sonra cavablandırmaya baxın. Sokrat dialoqu nə idi? Sual-cavaba əsaslanan strategiya idi. Hətta yeni sualların çıxarılması var idi təfəkkürdə də bu qeyd olunmuşdur. Baxaq. Deyir ki, ə e, verilən sualı mümkün qədər dəqiq və aydın ifadə et. Aha, verilən sualları mümkün dəqiq mümkün qədər dəqiq və, ə, və aydın şəkildə, belə deyək də, nə deyir bizə aydın şəkildə ifadə et. Müəllimlər, verilən ə, belə deyək də, daha doğrusu, burada ə, bir bir şeyi yadınıza saxlayın ki, həmişə variantlarda ə, siz neqativ ə fikirlərdən daha çox yapışın nə mənada. Məsəl üçün baxın deyir Sokrat dialoqunda verilən sual mümkün qədər dəqiq və aydın ifadə et. Əlbəttə ki, dəqiq formada verilən fikirləri müzakirədə Biz dəqiq və aydın etməsək, bizim qarşı tərəf və digər insanlar bizi necə başa düşə bilər? Bu doğrudur. Cavabı bütün sinifə ünvala, ünvanla. Bəli, bütün sinifə ünvanlamaq lazımdır. Muzakirə prosedurunə qoşulmadan dinlə. Yaxşı, bir dənə sual verim sizə. Bax, muzakirə proseduru proseduruna riayət var idi. Muzakirə prosedurunə qoşulmadan mən necə burada Yenə belə deyək də, e, dinləyə bilərəm. Müzakirə prosedurunə qoşulmadan mən dinlədim. Nə aktivlik olacaq, heç nə. İndi gəlin baxaq, sinifdə vaxtdan effektiv istifadə etmək üçün sualları mümkün qədər yığcam və lakonik cavablandır. Bu doğrudur. İndi bu suala bir də baxaq. Müzakirə prosedurunə qoşulmadan dinlə. Axı biz müasir kurikulumda demişdik ki, qoşulmadan dinlə, və yaxud da ki, məsəl üçün də, yəni müzakirə etmə, bu kimi şeylər yoxdur, müəllim. Ona görə də bu cavabı götürə bilmərik. Burda cavab nə olacaq? C bəndi. Sonra 6-cı sualda da oxuyaq, müəllimlər 5 demişdim, ey olmaz, 6-nı da oxuyaq. Sokrat müzakirəsinin bir versiyasıdır. Orta və böyük ölçülü qrupların. Aha, yenə də gəldik nəyə? diqqətlə baxırıq. Sokrat müzakirəsinin bir versiyasıdır. Aha, orta və böyük ölçülü qruplar. Nə olacaq? Akvarium qrup deyir bizə. Heç bunu bilmirisə, bunu yada salaq. Bu nə olacaq? Akvarium müəllimlər. Yəni görürsünüzmü? Rahat formada tapmaq olur. Əsas odur, siz istəyin, sevin, sevərək öyrənin. Sonra böyük mətnin qısa zamanda müddət qısa zaman müddətdə şagidlərə məmsədilməsi. Bu çox rahatdır. Zigzag şəkillidir. Bunu rahat formada biliriki zigzag şəkilli olacaq. Çünki bu neçə illərin qısa su bir sualdır, rahatdır. Bu suallar mənim özümə aiddim. Və mən öz müdavimlərimə öz e, testlərimi işlədirəm. Təbii ki, taymı da işlədirəm, amma ən birinci öz testlərimi işlədirəm. Çünki onların birinci e, belə deyək də, məsəl üçün təfəkkürdür. Təfəkkür 3 tərəf təfəkkürü var. Mən ikisini keçmişəm ya birini keçmişəm. Mən təfəkkürün testini saxlaya bilmərəm. Mən elə keçdiyim mövzü ilə əlaqədar, əvəlləklərlə əlaqə əlaqədar, onunla əlaqədar testləri salıram vəs onları işlədirəm onlara. Nəticələrimiz də maşallah olsun çox gözəldir. Ona görə də sevərək öyrənin, başa düşərək öyrənin. Əzbərləməyin qətiyyən, çünki əzbərləsəniz o sizin yaddınızda qalmayacaq, əziz müəllimlər. Bu şəkildə müəllimlər 7 sual cavablandırdım. Qısa vaxtım var idi, onu dəyərləndirib sizlər üçün dəyərləndirmək istədim. Hər birinizdən kanala abunə olmağı gözləyirəm. Bəyənməyi yazmağı, paylaşmağı gözləyirəm. Çünki mən sizin üçün burada heç bir ödəniş almadan izahlar verirəm və heç bir e, belə deyək ki, gözləntim yoxdur. Sadəcə abunə olun, bəyənin ki, hər kəs bizim izahlardan xəbərdar olsun. Hər birinizə uğurlar arzulayıram, müəllimlər.